Həqiqətən də 19 yanvarda hakimiyyət xalqın izdihamından necə qorxubsa, sərbəst toplaşma azadlığını tamamilə artıq faktiki ləğv edib. 19 yanvardan sonra biz deyə bilərik, Sevinç xanım, bugün elə bu saat deyə bilərəm ki, Azərbaycanda heç bir sərbəst toplaşma azadlığı yoxdur. Sonuncu əlaməti 2019-cu ilin 19 yanvarında olub. Ondan sonra 2 aya yaxın müddətdir ki, Azərbaycanda sərbəst toplaşma azadlığı görükməyib. Yəni, bunu artıq ləğv eləyiblər. Və baxmayaraq ki, məsələn, bu hökumət üçün kifayət qədər problem yaradır, İlham Əliyevi bütün dünyanın qarşısında yalancı çıxardır, o hər zaman bütün dünyadan olan parlamentarilərə, dövlət başçılarına, Avropa Parlamentin üzvlərinə, Avropa Şurasına bəyan eləyirdi ki, bizdə sərbəst toplaşma azadlığı var, müxalifəti dəstəkləyən yoxdur, ora 800 min adam gəlir, amma onlara biz sərbəstlik vermişik. İndi onların hamısından məcburən, o xalqın qorxusundan imtina eləyir və bugün artıq hər şey çılpaqdır. Hətta bugün, məsələn, tamaşaçılarımız bilir, bilməyənlərə də mən çatdırmaq istəyirəm. Bugün, məsələn, Rusiyanın paytaxtı Moskvada internet azadlığı tələbi ilə böyük bir miting keçirildi. Moskvanın demək olar ki, mərkəzində razılaşdırılmış bir miting, müxalifət partiyaları Putin əleyhinə çox agresiv şüarlar səsləndirirlər, heç kim tutulmur, heç interneti də qapatmayıblar. Bizim o məhsul stadionun ətrafında bilirsiniz ki, canlı yayımdan da belə hökumət qorxur. Heç 19 yanvarda da ondan əvvəl neçə ildir ki, o məhsul stadionun ətrafında belə imkan vermirlər ki, internet olsun. Amma Moskvanın mərkəzində aksiya keçirilir, bütün deməli kanallar, internet kanalları canlı yayın verirlər, mən özüm baxırdım. Heç bir deməli qarşı durma olmur, hansı ki Rusiya demokratik bir ölkə deyil. Rusiya çoxsaylı sanksiyalara məruz qalan, dünyada avtoritarizmin mərkəzi olan bir ölkədir. Amma Rusiya da anlayır ki, bugün 21-ci əsrdir və demək olmaz dünyaya ki, mən ölkəmi həbsxanaya çevirmişəm. Mənim ölkəmdə heç kim toplaşa bilməz. Ona görə məcburən müəyyən bir oyun qaydalarına uyğun olaraq idarə etmə sərgiləyir və insanların toplaşmasına mani olmur. İlham Əliyev hakimiyyəti çox hədsiz dərəcədə qorxub xalqdan və ona görə də bacardığı qədər bu deməli mitinglərin qarşısını bu şəkildə almağa çalışır. Bu necə olacaq bəs? Bunun sonu necə olacaq? Deməli, bir neçə variant var. Biri bundan ibarətdir ki, Azərbaycan hakimiyyətinə bu yönlən ciddi beynəlxalq təzyiqlər də var. Mən daha təfsilatlı deməyim, amma mənim məlumatım var ki, Azərbaycanın əlbəttə beynəlxalq öhdəlikləri də var. Elə o kimlərin ki, qarşısında İlham Əliyev əminliklə deyirdi ki, Azərbaycanda sərbəst toplaşma azadlığı var. Həmin subyektlərin hamısı İlham Əliyevdən o sərbəst toplaşma azadlığını feilən istəyirlər. Ola bilsin ki, bugün elə bizim üçün də, beynəlxalq ictimaiyyət üçün də siyasi məhbusların taleyi bir addım önə keçir. Novruz bayramı ərəfəsində biz siyasi məhbusların azad olunmasını ön plana çıxarmışıq, elə beynəlxalq təşkilatlarda. Amma bu məsələ gündəmdən çıxmayıb. Azərbaycan hakimiyyətində ciddi beynəlxalq təzyiqlər var və Azərbaycan hakimiyyəti yaxın günlərdə, aylarda Avropa Birliyi qarşısında ciddi öhdəliklər götürəcək. O strateji, saziş ki, hazırlanır Azərbaycanla Avropa Birliyi qarşısında, həmin sazişin əhəmiyyətli bir hissəsi demokratiya və insan haqlarına, o cümlədən sərbəst toplaşma azadlığının təmin olunmasına yönəlir və bir müddətdən sonra cəmi bir neçə aya sərbəst toplaşma azadlığını ölkədə təmin etmək həm də Azərbaycan hakimiyyətinin Avropa Birliyi qarşısında öhdəliyi olacaq. Bu da əlavə mexanizmlər yaradacaq və bizim daxili təzyiqlərimizlə, beynəlxalq təzyiqlə ola bilsin ki, biz yaxın vaxtda bu maniyəni aradan qaldırdıq və ona görə də bayramdan sonra biz yenidən mitinglərlə bağlı müraciət eləyəcəyik. Bu məsələnin adi hüquqi qaydada davamı. Əlbəttə ki, bizim bu indiyə qədər mitinglərə ki, razılıq verilməyib, onların hamısından şikayət olunur. O şikayətlər daxili instansiyaları keçdikdən sonra Avropa Məhkəməsinə də gedəcək. Açığı, onların nəticəsi gec olacaq, mən bunu əsaslı saymıram. Əsas məsələ bizim daxildən təzyiqlərimizin artmağını xalq görməlidir, daha doğrusu hökumət görməlidir. Bax, ona görə də təzyiqlər artan xətlə getməlidir. Azərbaycan hakimiyyəti anlamalıdır ki, 2 ay ərzində mitinglərə razılıq verməməklə Azərbaycan xalqının mitinglərdən əl götürməsinə nail ola bilməyib. Gündəmin dəyişməsinə nail ola bilməyib. Narazılıq daha da artır. Bu mənada yeri gəlmişkən çox yaxşı olar ki, yenə də bizə baxan deməli, bizim tamaşaçılara müraciət eləyirəm mən. Bu mənada
Bundan sonra da olacak internet televizyalarındaki canlı yayımların daha geniş auditoriyaya çatdırılması və bu canlı yayımlar zamanı buradan verdiyiniz o mesajlar, mən görürəm məsələn artıq, mən bunu görürəm. Əminəm ki, artıq İlham Əliyev özü də baxır, onu daha informasiya blokadasında bəlkə dünənə qədər saxlayırdılar, amma 19 yanvardan sonra mütləq özü yəqin ki, girib baxır bu internet televiziyalarında nə baş verir, ictimai rəyi öyrənməyə çalışır. O mesajlarınızı çatdırın. O mesajlarınızı çatdırın ki, mitingdən vaz keçməmisiniz. İlham Əliyev bilməlidir ki, mitinglərə mani olduqca bizim miting istəyimiz daha da artacaq. Sanki elə bir ki, o çayın qabağında bənd dikəndə onun təzyiqi qalxır və sonra günün birində o bəndi də süpürüb aparıb atır daha böyük qüvvi ilə selə çevrilir. Azərbaycan xalqı açıq-aşkar onun mesajını verməlidir hökumətə. Bax, bizim indi hal-hazırda eləməli olduğumuz biri budur. İkincisi də bundan ibarətdir ki, müxtəlif əhali qrupları tərəfindən, müxtəlif siyasi qruplar tərəfindən, gənclər təşkilatları tərəfindən artıq dözməmək halları olacaq. O cümlədən regionlarda. Artıq bunun simptomları var. Mən bir-bir onu qeyd eləmək istəmirəm. Deməli, hər halda artıq bunun simptomları var ki, Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Azərbaycan xalqı sərbəst toplaşma azadlığına yaradılmış bu maniyəni artıq öz resursları ilə aşmağın yolları barədə düşünəcək. Mən biraz əvvəl dedim axı, məsələn, Əlcəzairdə o boyda böyük hadisə nədən başlayıb? Azərbaycanın bir bölgəsi təsəvvür eləyin, Əlcəzairin də bir bölgəsində bir neçə yüz adam toplanır, iki gündən sonra bir neçə min adam toplanır və ondan sonra bütün ölkə bu prosesə qoşulur. Kim deyə bilər ki, iki gündən sonra hansısa universitetin tələbələri universitetin qapısını bağlayıb tutaq ki, meydanlara tökülüşməyəcəklər? Kim deyə bilər ki, bir neçə müddət bundan qabaq Beyləqanda, deməli, Ağcabədidə olan aksiyalar başqa bölgələrdə olmayacaq. 2016-cı ilin yanvar ayında Azərbaycanın 8 bölgəsində lokal aksiyalar keçirildi. Və hökumət kifayət qədər qorxmuşdu, həmin aksiyalar zamanı. Yadınıza gəlir, bu həmin vaxt idi. O zaman da sərəncam dalıca gəlirdi. Amma o zaman sosial sərəncamlardan daha çox güya islahat sərəncamları idi. Güya dəhşətli islahat olacaqdı. Yadınıza düşür, bir ayda 20 sərəncam vermişdi onda da İlham Əliyev. Amma sonra nə oldu? Deməli, unun biraz qiymətini aşağı saldılar, onu əlavə dəyər vergisindən azad elədilər. Xırda sosial güzəştlər edildi, əsasən elə unun çörəyin qiyməti ilə bağlı. Cəmaat sakitləşəndən sonra artıq hər şey daxtaradan. Yeri gəlmişən, hökumətin o məşhur vədi də o zaman olmuşdu ki, dollarla olan kreditlər, o zaman 5000 dollara qədər olan kreditlərin dövlət hesabına ödənməsi vədi də verilmişdi. Parlamentdə ilkin müzakirələr başlanmışdı. Amma Azərbaycan xalqı tez dayandı və ona görə dedilər ki, xalqın narazılığına bu qədər bəs güzəşdi ki, biz ƏDV-ni ləğv eləməklə, deməli, taxılın, unun qiymətinin çox ciddi qalxmasına imkan vermədik. Bizim xalqımız da elə çörəkdən yesin. Onun nəyinə lazımdır? Ət, balıq, başqa deməli qiymətli məhsullar, minerallarla, vitaminlərlə, zəngin qidalar, elə çörəklə qarını doyuzdursa bəsidir. Və o zaman deməli başqa güzəştlər eləmədilər və çox təəssüf ki, müəyyən mənada haqlı çıxdılar. Daha ondan sonra deməli təzyiqlər xalq tərəfindən gəlmədi, bizim Milli Şuranın keçirdiyimiz mitinglərə də o böyüklükdə dəstək verilmədi. İndi də hər şey təzədən təkrarlanır. Bu dəfə 19 yanvarda Azərbaycan xalqı bütün indiyə qədər olduğu zamanlarda olduğundan daha ciddi tələbkarlıq ortaya qoya bilib bu dəfə. Amma indi də hökumətlə xalqın arasında həmin o proses gedir. Hökumət istəyir ki, az etki ilə, az güzəşlə yola versin bizi. Baxın, indiyə qədər o verilən sərəncamlarla mən sizi əmin eləyirəm ki, əgər bizim tərəfimizdə eniş olsa, ictimai rəydə, mitinglərdən vaz keçmək ovqatı, hökumət hiss eləsə, sərəncamlar dayanacaq. O işlər yarımçıq qalacaq. Yox, əgər bizim tələblərimiz artan xətlə getsə, hökumət risk eləməyəcək ki, Azərbaycandakı vəziyyəti gətirib günün birində, məsələn, Əlcəzairdəki vəziyyətə çıxarsın ki, heç müxalifətin miting təyinini də gözləmədən, hansısa bir bölgədən, hansısa bir universitetdən miting başlasın, sonra da 1 milyon Bakı sakini çıxsın küçələrə. Hökumət o riski eləməyəcək. O riskin olmaması üçün siz buradan bu mesajı verməlisiniz. Yox, əgər hökumət özünü doğrudan da bütün bu baş verənlərə kar-kor aparsa, nəticə çıxarmasa, onda doğrudan da biraz tez, biraz gec, indi mən onun dəqiq vaxtını deyə bilmirəm, amma bilirəm ki, artıq Azərbaycan xalqı
dolub. Artıq çox böyük müddətdən getmir söhbət. Bir müddətdən sonra Azərbaycanlıların da kütləvi şəkildə artıq küçələrə çıxması fakt olacaq. Bunu çox aydın şəkildə bir şey deyim, əziz tamaşaçılar. Mitingləri, bunun altını cızıram. Mitingləri siyasi partiyalar bəlli bir təşkilat strukturu eləyirsə, o əlbəttə ki, hökumətlə razılıqla, razılığını alıb eləməlidir. Çünki əks təqdirdə heç o partiyanın funksionerləri qalmayacaq o miting gününə qədər. Bunu çox aydın şəkildə biz danışmalıyıq. Bunu xalq eləyirsə, artıq xalq üçün hər zaman konstitusiya istinad edib nə mənada öz adımını ata bilər. Nə mənada qalmayacaq? Nə mənada qalmayacaq təşkilatçılardan? Yəni həbs olunacaq yoxsa? Həbs eləyəcəklər. Həbs eləyəcəklər. Yəni əgər müxalifət partiyası bu qərarı verəcəksə, bu mənada mənada. İcazəsiz mitingə yəni. Onun əlbəttə ki, həm də orada deməli əvvəla təşkilinə mane olacaqlar. İkincisi, konkret təşkilatçılar bəlli olduğuna görə orada dərhal təxribat törədib o təxribatın məsuliyyətin təşkilatçıların üzərinə atmaq istəyəcəklər. Məsələn, indi tutaq ki, təsəvvür eləyək ki, Əlcəzairdə hansısa bir təxribat baş verir. Çox yaxşıdır ki, heç bir təxribat baş vermir hələlik. Amma tutaq ki, bir təxribat baş verir. Kimdir onun təşkilatçısı? Kimin üzərinə atacaqlar onu? Yoxdur. Xalq. Gerçəkdən də bir xalqdır. Ona görə də biz nə vaxta qədər ki, sivil yolla gedə bilirik, bax biz nə istəyirik, bunu biz çox aydın şəkildə izah edirik. Mən eyb yox, onu təkrar ifadə eləmək istəyirəm. Biz bir MDB modeli şərt olaraq Gürcüstanda, Ermənistanda, Ukraynada birinci dəfə tətbiq edilmiş bir dinc model var. Siyasi partiya adı ilə, familiyası ilə düşür qabağa, milləti aparır bir prosesə və o proses əninde sonunda gətirib demokratik seçkiyə aparıb çıxardır. Bax biz belə bir model aparmaq istəyirik. Biz hökumətə ciddi şəkildə təzyiqlər yaratmaqla, meydanların təzyiqlərini yaratmaqla, onu əvvəlcə bu sosial sahədə güzəştlərə məcbur eləmək istəyirik, sonra siyasi islahatları aparmaq istəyirik və elə bir vəziyyət yaratmaq istəyirik ki, ölkədə nəhayət demokratik seçki imkanı olsun. Fərq eləməz, özləri istifa verərlər, xalq keçirdər seçkini, yoxsa elə özləri razılaşarlar həmin o demokratik seçkini keçirdib məğlub olub çəkilməyə. Bu artıq detallardır. Amma sonunda bizim belə bir planımız yoxdur ki, biz küçənin, meydanın ancaq təzyiqi ilə gedib hökumət binalarını tutub özümüzü hökumət elan edəcəyik. Sonu bunu seçki ilə olmalıdır. Əgər bu prosesi müxalifət aparacaqsa, təqribən bax belə bir yol xəritəsi ilə gedəcək bu. Qarşıdurmasız, qansız, belə deyək, hökumətin də hər hansı bir təxribatına bəhanə vermədən dinç şəkildə və dünyada xalqımızın adını biraz da ucaldacaq bir şəkildə bu prosesi biz aparmaq istəyirik. Və xalqımızın dəstəyi ilə bu günlərə qədər gətirib çıxarmışıq. Hökumət o nəfəsliyi qapatmamalıdır, anlamalıdır artıq ki, bu yol ona sərf eləyir. Bu yolu qapatsa, artıq alternativi göz qabağındadır. İndiyə qədər deyirdilər ki, alternativi güya Suriyadır, Liviyadır. Xeyr, alternativi Venezuela və Əlcəzair də ola bilər. Alternativi artıq xalqın prosesə əl qoyması da ola bilər və bu dinc də ola bilər. Bilirsiniz, necə olur? Əslində, güya Suriyada, Liviyada yazıq cəmaat silaha əl atmışdı. Orada da diktatorlar elədilər təxribatı. İndi sadəcə olaraq bu gün Əlcəzairdəki hakim, qüvvə, hökumət anlayıb ki, bu silaha əl atmanın, bu təxribatın iki başı var. İndi ona görə də baxın, bilirsiniz, Əlcəzairdə 112 nəfər polis xəsarət alıb. Tam da belə dinc deyil proses. 112 nəfər polis xəsarət alıb, amma ciddi şəkildə silah tətbiqi, güc tətbiqi yoxdur. Cəmi 1 milyon adam iştirak edən aksiyada bütün ölkə üzrə 200-ə qədər adam saxlanılıb. O da müvəqqəti saxlamadır. Amma 112 nəfər də polis artıq xəsarət alıb. Yəni, tam da 100%-li də dinc deyil. Amma hökumət anlayıb ki, onu zor müstəvisinə çevirəndə, onu suriyalaşdıranda onlar daha çox itirəcəklər. Bax, indi burada da Azərbaycan hakimiyyətinin bunu anlayıb anlamamağından söhbət gedir Sevinç xanım ki, bunlar bunu anlamalılar ki, müxalifətin apardığı prosesə əngəl olmasınlar, biz də bunu aparmaqda qərarlıyıq. Yox, əgər hər hansı səbəbdən müxalifətə bu imkan tanınmayacaqsa, o zaman xalq özü küçələrə enib, heç kimdən heç nə soruşmadan istədiyi konstitusion prosesi apara bilər. Təşəkkür edirəm Əli bəy. Mən sizə islahatlarla bağlı yaxud belə deyək
islahat görüntüsüylə mi bağlı mı deyim, imitasiya mı deyim? Hər halda islahat kimi təqdim olunan tədbirlərlə bağlı sual vermək istəyirəm. Mən bilirəm ki, sizin artıq reaksiyanız olub ki, bu islahat deyildir, bu kifayət qədər deyildir, siyasi iradə yoxdur, komanda yoxdur, aydın təsəvvür yoxdur ki, bu ölkəmiz üçün zəruri olan islahatlar nədən ibarət olmalıdır. Amma digər tərəfdən isə qarşı tərəf isə bildirir ki, biz heç nə etmirik də siz bizi tənqid eləyirsiniz. İndi dediyinizi eləyirik də bizi tənqid eləyirsiniz. Deməli, hər zaman siz bizi tənqid eləyirsiniz. Yəni doğrudan da belə bir risk təhlükə doğrudan da vardır. Ona görə mən sizə bundan soruşmaq istəyirəm. Yəni siz ümumən bu atılan tədbir, yəni bu niyyəti, hər halda nəsə bir dəyişim etmək niyyətini salamlayırsınızmı? Yoxsa hesab edirsiniz ki, ümumiyyətlə heç nə dəyişmir? Sevinç xanım, dəqiq olaq deməli. Biz İlham Əliyevin xalqın izdihamından narahat olandan sonra verdiyi sərəncamlarda o sosial güzəştləri, biz ona islahat deyə bilmərik, mən bunu əsaslandıraram. Amma müəyyən mənada xalqa doğru atılmış güzəştlərdir. İndi bunlar özlərini axı xalqa xidmət edən, xalqın hökuməti kimi aparmırlar axı. İstismarçı bir hökumət kimi aparırlar. Hesab edirlər ki, büdcə də, xalqın bütün vəsaitləri də, hamısı bunların özlərinin şəxsi mülküdür. Ona görə də hesab eləmək olar ki, onlar o şəxsi saydıqları mülkdən 1-2 milyarda qədər xalqa güzəştə gediblər. Əlbəttə bu müsbətdir. Olmasaydı daha pis olardı. Biz bunu əlbəttə ki, müsbət sayırıq. Amma bu bizim xalqımızın haqq etdiyinin heç onda biri də deyil. Məsələ bundadır. Bu hansı işi düzəməli görüblər axı? Heç olmasa bir sahəni götürələr, bir sahəni düzəldələr və deyələr ki, bax indi biz addım-addım digər sahələri də bu şəkildə həll eləyəcəyik. Bircə sahəni, heç olmasa, bax, bircə sahəni. Məsələn, əlillərə müavinəti, anadan gəlmə əlillərə və Qarabağ əlillərinə, şəhid ailələri ilə birlikdə. Məsələn, bu sahəni götürürlər, bunu normal, Azərbaycanın heç olmasa imkanlarına, potensialına və tələbatına, əhalinin tələbatına uyğun formada həll eləyirlər. Və sonra da deyirlər ki, baxın, indi biz növbəti aylarda filan-filan işlərdə bu səviyyədə görəcəyik. Axı, heç bir sahədə gördükləri işlər yetərli deyil. Necə durub? Mən indi deyim ki, bu işlər çox gözəl işlərdir, əhsən, çox sağ olun. 180 manatla adam necə dolanacaq? Mən necə ona haqq qazandırım ki, sonra da həmin o İlham Əliyevə olan etirazlar sonra da gəlib müxalifətə yönəlsin? Mən ona necə haqq qazandırım və niyə haqq qazandırım? Axı, mən bilirəm ki, ölkənin hansı resursları var. Axı, mən bilirəm ki, ölkədən hansı resurslar oğurlanıb, aparılıb. Mən bütün bunları bilə-bilə, hansısa qəpik quruşa görə, baxın, indi dollara çevirsək, İlham Əliyevin bütün bu indiyə qədər verdiyi sərəncamların hamısının qiyməti il ərzində, ha, indi bir ayda yox, il ərzində gəlib çıxacaq 1.2 milyard dollara. Amma axı, biz bu barədə danışmışam mən, səhv eləmirəmsə elə sizin proqramda, təkcə banklardan kreditləri götürənlər, deməli dollarla və əmanəti manatla olanlardan bir gecənin içində, daha doğrusu iki gecə sayaq, dekabrın 21-də vardı, ikinci devalvasiyada da, 7-10-da 4 milyard oğurlayıblar. Amma ölkədə bir 8-10 milyard nağd pul var idi müxtəlif adamların ciblərində. Birdən-birə birinci dəfə 34%, ikinci dəfə nə bilim, bir 50, daha böyük bir faizlə o pul qiymətdən düşdü. Təsəvvür edirsiniz, neçə milyard puldan gedir söhbət. Birdən-birə sən yuxudan ayıldın və dünən sənin 300 manat pulun var idi. Sən bu 300 manatı dollara çevirəndə həmin pulla, deməli, 400 dollardan artıq ala bilərdin. Haradasa 430 dollara qədər ala bilərdin. Amma bir gecənin içində məlum oldu ki, sən heç 100 dollarda ala bilmirsən artıq həmin pula. Bu insanlara bunu elədilər. Maaşları o şəkildə qiymətdən saldılar. Pensiyaları o şəkildə qiymətdən saldılar. Və necə, niyə edilər, nədən ötürü elədilər bunu hamısını? Ölkədən offshore-lara daşındı o pullar. Bilirsiniz, niyə görə bu balans bu qədər şiddətli şəkildə, bu valyuta balansı ölkədə bitdi ki, necə oldu bu balans belə ciddi şəkildə pozuldu ki, cəmisi böhran başlayıb təsəvvür eləyin, 2014-cü ilin sonlarında neftin qiyməti aşağı düşüb. 54 milyard rezervi olan ölkə, böhrandan 4 ay sonra böyük devalvasiya gedir. Xeyr olsun, o neftin qiyməti ilə bağlı deyildi. O 4 ayda, fevral ayının 21-nə qədər, yada salıram, əziz həmvətənlər, hörmətli tamaşaçılar, deməli, neftin qiyməti düşmüşdü. 2014-cü ilin
son 3 ayında. Devalvasiya artıq 2015-in fevralın 21-ində, yanvar ayında İlham Əliyev geniş çıxış eləyib söz vermişdi ki, Azərbaycan valyutası ən sabit valyutadır. Və 21 fevralda dəhşətli bir devalvasiya. Bu, o böhranın səbəbi ola bilməzdi. 54 milyard o zaman Azərbaycanın rezervi vardı. Amma o 3-4 ayın ərzində Azərbaycan neftin qiymətinin düşməsindən cəmisi 2-3 milyard itirmişdi. Bəs necə oldu bu devalvasiya? Həmin bax ölkədən öz hesablarına apardıqları o pullar ki var, bax bu məhkəmə işlərinin biri gedir, bir sıravi bir bankdan iki nəfər bu iş üçün muzlu tutulmuş adamın adı ilə bir neçə ilin ərzində 5 milyard pul çıxarılıb. Bəs o 48 milyard necə çıxarılıb? 10 ildə o 48 milyardı necə oğurlayıb aparıblar? Baxın, indi bu günləri təzə bir araşdırma da çıxıb ortalığa. Açıq Azərbaycanın bir araşdırmasıdır. Azərbaycanın yerli jurnalistləri araşdırıblar. Azər qızılla bağlı. Pullar necə ölkədən çıxarılır? O pulları buradan çıxarmışdılar və o pullar buradan çıxarıldığına görə Azərbaycan xalqı 10 milyardlarla pul itirdi. İndiki kasıblıq həddinə düşdü. Yüzlərlə insan o bank kreditlərinə görə özünü astı, öldürdü və indi aradan 4 il keçəndən sonra o zərərin 10%-ni ödəyən adama mən necə durub təşəkkür edeyim? Axı mən bilməsəm, avam olsam, xəbərsiz olsam, yenə bəlkə bu mümkün olardı. Mən bütün bu rəqəmləri bilə-bilə, bu prosesin necə gəlib bu həddə çatdığını bilə-bilə, necə məndən gözləyirlər ki, durub indi vurduqları zərərin onda birini, 4 ildən sonra, onda könüllü yox, xalqın dəyənəyini görəndən sonra, xalqın izdihamını, acığını meydanlarda görəndən sonra, o vurduqları zərərin onda birini ödəməklərinə görə yetər artıq bu xalqdan təşəkkür gözləməklərim. Ümumiyyətlə, İlham Əliyev və komandası Azərbaycan xalqından daha təşəkkür gözləməsin. Ən pis idarə etməni Azərbaycana gətiriblər. Azərbaycana bərpası çox çətin olan zərərlər vurublar. Azərbaycanın normal inkişaf trayektoriyasından çıxardıblar. Azərbaycanın təkcə sosial-iqtisadi həyatını yox, mənəvi həyatını puç eləyiblər, dağıdıblar. Mənəviyyatı, mədəniyyəti, bütövlükdə əxlaqı ayaqlar altına salıblar, ədaləti ayaqlayıblar. Milyonlarla insanın həyatını puç eləyiblər. İndi bundan belə üzü sulu prosesdən çəkilmək haqqında düşünmək lazım. Nə təşəkkür, nə hansı xidmətə görə təşəkkür. Gəlib hakimiyyətə gələndən sonra ailəsini bütün Azərbaycanın ən zəngin ailəsinə çevirdiyinə görəmi? Bəlkə də dünyanın ən zənginlərindən birinə. Nəyə görə? Ölkədən bu qədər pulların oğurlandığına görəmi? Azərbaycan 150 milyard neft pulu, 250 milyard cəmi investisiya bu ölkəyə qoyulandan sonra bu gündə məlum olur ki, 1 milyondan artıq insan 116-130 manata yaşayırmış. Təsəvvür edirsiniz? Özləri deyirlər bu rəqəmləri. 73 min insan əlil, birinci qrup əlil, anadan gəlmə 83 manata yaşayırmış. Daha doğrusu hələ də yaşayır, çünki mart ayının pulunu almayıblar. Fevral ayına qədər. 220 mindən artıq pensioner 116 min manat o minimum pensiyanı alırlarmış. 116 min manat adamın vicdanı olar. 116 manatla nə etmək olar? 116 manat. Bəs o minimum əmək haqqını alan 600 min nəfər 130 manat alırdı onlar. İndi bu qədər sərvəti olan ölkədə və özləri bu boyda sərvətin sahibi olan insanlar, bilirsiniz bu sosial şəbəkələrdə yaxşıdır ki, artıq bizi dinləyən, baxan insanların əksəriyyəti sosial şəbəkələrdən xəbərdardırlar. Hər gün bir deputatın sərvəti çıxır ortalığa. Hər gün bir deputatın sərvəti çıxır ortalığa. Onu sayıb, oxuyub başa çatdırmaq olmur. Artıq şəxsən mənim üçün maraqsız olub oxumuram. Bilirəm də təqribən orada şadlıq evləri, sexlər, villalar, obyektlər, tikinti, novostroykadan bina mənzillər, nələr, nələr, nələr. Sadəcə deputat təyin olunmuş, heç kimin heç səsini də eşitmədiyi. Mən siyasətlə məşğulam, mənim tanımadığım onlarla deputat var. Adamı təyin eləyiblər, hansısa oliqarxın o yeri tutması üçün, kiməsə zəmanət vermək üçün. Azərbaycanı o həddə gətirib çıxarıblar ki, bugün ölkənin ən zəngin adamlarından biri, o parlamentə deputat təyin edilmiş adam çıxıb utanmadan deyir ki, mən Rövnəq Abdullayevin qabının yüyə-yüyə gəlib çıxmışam, bu cür oliqarx olmuşam. Deməli, tələbə vaxtı bundan yaşayıb qabını yub, utanmır. Utanmır ki, Azərbaycanda görün, dünyanın harasında belə təfəkkür gəlib iqtidar ola bilər.
gəlib milyoner ola bilər. Elə belə milyoner də yox. Belə lap multimilyoner ola bilər. Deputat təyin oluna bilər. Bu təfəkkürlü insanlar gəlib dolublar ora. Ona görə də bu gün biz hamımız utanc içindəyik. Mənə çox maraqlıdır. Bilirsiniz, çox qəribə bir vəziyyət yaranıb. Adamlar bilmirlər, çətinlik çəkirlər. Bu barədə danışmaq olar yoxsa olmaz? Axı biz bunu danışmağa niyə utanmalıyıq? Bu əməlin sahibi özü niyə utanmır axı? Niyə bu ölkənin spikerinin ailə üzvləri Moskvada gedirib striptiz bar açmalıdırlar və orada kokain satılmalıdır və bütün dünyanın qarşısında biz biabır olmalıyıq? Ölkəni bu cür idarə elədiklərinə görə indi biz bunlara təşəkkür edəməliyik. Heç kim olanların hamısı gəlib oliqarx olub, milyoner, milyarder olub. Ölkəni öz aralarında bölüblər. Bütün sahələr monopoliyaların arasında bölünüb. İndi bizdən təşəkkür gözləyirlər buna görə. Heç düşünməsinlər. Bundan belə ancaq izahat vermək zamanıdır. Bundan belə xalqın ayağına getmək zamanıdır. Üzrxahlıq zamanıdır. Və xalqı belə asanlıqla aldatmaq mümkün olmayacaq. Biz müxalifət olaraq bu həqiqətləri tirajlamaqda davam edəcəyik. Həyatımız bahasına, azadlığımız bahasına. Bizdən əvvəl bu sözləri deyib məhbəslərə düşənlərin yolunu davam edərək. Bu millətin həqiqəti bilməsi naminə özümüzü hər cür risklərə salaraq deyəcəyik. Siz də eşidin, yayın və barışmayın. Haqqınızı tələb edin. Bu qədər pis idarə etmədən sonra görün bizi nə qədər avam hesab edirlər ki, bizi nə qədər şəxsiyyətsiz millət olaraq hesab edirlər ki, hesab edirlər ki, deməli oğurladıqları bütün vəsaitin 1/100-ünü, mən bayaq dedim 1/10 ancaq o devalvasiya zamanı oğurlanmış vəsaitin 1/10 ola bilər. Amma bütövlükdə oğurladıqlarının 1/100-ünü bizə verib, bizi razı salmağa düşünürlər artıq bunlar. Bəs bizim puç olunmuş həyatlarımız, bəs bu milyonlarla bu ölkədən didərgin düşmüş insanların həyatı, bəs ölkədə buraxılmış imkanlar, bəs o oğurladığınız pullarla bu ölkəni cənnət eləmək olardı. Bu ölkə indi Şərqi Avropa kimi Pribaltikaya yaxın bir inkişaf səviyyəsində olardı. O pullar yeyilməsəydi, o pullar iqtisadiyyata sərf edilsəydi. Ona görə də buraxın bu söhbətləri ki, yox, bir sizə biz təşəkkür edəcəyik. Onu indiki fəaliyyətiniz ona heç bir əsas yaratmır. Təşəkkür edirəm sizə Əli bəy. Yeri gəlmişkən mən izləyicilərimizə bildirim ki, bu müsahibəni hazırda eyni vaxtda 5000-dən artıq adam izləyir Facebook və YouTube üzərindən. Bəyənin və paylaşın. Bəyənin və paylaşın ki, bu mühüm söhbəti daha çox soydaşımız izləyə bilsin. Əli bəy, siz deputatların sərvətindən danışdınız. Mən də sizə bununla bağlı sual vermək istəyirəm ki, təsdiq olunmamış məlumatlara görə deputatların maaşları təxminən 2 dəfə artırılıb, yəni minimum əmək haqqı 180 manata qaldırılıbsa, deputatın maaşı 6200 manat olduğu deyilir. Doğrudur, bu xəbər rəsmən təsdiq olunmur, nə təksib olunur, nə təsdiq olunur. Hər çünki biz keçən il hələ büdcədən parlamentin xərcləri üçün vəsaitin artırıldığını bilirdik. Hər çünki bu artımın nəyə xərcləneceğini əmin deyildik, bilmirdik. Sizcə, əgər belə bir artım olubsa, onu gizlətməkdən məqsəd nədir? Və sizcə bunun səbəbi nədir? Mən bir təklif də səsləndirmək istəyirəm ki, Vətəndaş və İnkişaf Partisinin sədri Əli Əliyevin dediyinə görə buna səbəb parlamentdən çıxarılmalı olan, getməli olan deputatları daha yaxşı pensiya ilə yola salmaqdır və bu isə növbədən qarşıdan gələn növbədən kənar parlament seçkisinin gəlməsinin göstəricisi ola bilər. Sizin buna münasibətiniz? Sevinç xanım, əvvəla Azərbaycan parlamentində bu gün təmsil olunan deputatların bəlkə çox diqqətlə baxıb 3-4 nəfər tapmaq olar, amma mütləq əksəriyyətinin o maaşa heç bir ehtiyacı yoxdur. Onların demək olar ki, 90-95% özlərinə görə artıq oliqarxdılar. Yəni biz indiyə qədər bilirdik oliqarx kimi nazirlər, komitə rəhbərləri, İlham Əliyevə çox yaxın olan deməli adamlar var ki, bütün sahələrə rəhbərlik edirlər. Bunlar onlarla adamlar idi. Böyük dövlət şirkətlərinə rəhbərlik edən adamlar. Amma indi məlum olur ki, Azərbaycanın sərvətinin bolluğundan artıq deputatlar da oliqarxlaşıb. İcra başçısı gedib Avropada zavod tikdirir. İcra başçısının Avropaya yatırımları var. İlham Əliyev də deyirdi ki, icra başçıları gedib Avropadan sərmayə gətirsinlər. Elə Avropadakı sərmayələri gətirsələr özlərinin Azərbaycanda nə qədər böyük inkişafa nail olmaq olar. Ona görə də Azərbaycan parlamentində bugün təmsil olunan
deputatların maaşa ehtiyacı yoxdur, pensiyaya da ehtiyacı yoxdur. Onlar çox böyük sərvət sahibdirlər. Özdə hətta heç buradakı əmlaklarını itirsələr belə yenə də onların çox böyük sərvəti var xaricdə. Artıq hamısı özlərinə görə dırnaqarası uzaq görəndilər, ailələrinin bir üzvü xaricdədir, vətəndaşlıq da alıblar, biznes də yaradıblar, onların pul dərdi yoxdur. Bax, bunu xüsusi olaraq vurğulamaq istəyirəm ki, əlbəttə ki, parlamentar ölkədə qanunverici işi ilə məşğul olan insan müəyyən təminatları olmalıdır. Əgər o həqiqətən də peşəkardırsa, oturub öz işi ilə məşğuldursa, oliqarxiya yaratmırsa, gizli şəkildə korrupsiya ilə məşğul deyilsə, hansısa klanın təmsilçisi deyilsə, onun normal maaşı olmalıdır. Və indiki maaş əslində elə Azərbaycan şərtlərinə görə çox yüksək maaşdır. Və ona görə də mən Sevinç xanım, təsdiq olunmamış maaşı hələ təhlil eləmək istəmirəm açıq. Qoy o təsdiq olunsun, onu gizlədə bilməyəcəklər. Elə bir şey varsa. Amma mən hələ təsdiq olunanı vurğulamaq istəyirəm. Nədir bu təsdiq olunan? 2017-ci ilin sonunda, dekabr ayında deputatların maaşını 800 manat artırıblar. Axırıncı dəfə. Yəni, indi siz bir il cəmi bundan qabaq, bir il keçib düz. Bir il bundan qabaq deputatların maaşını 800 manat artırıblar. İndi mən soruşuram ki, bu bir ildə kiminsə maaşını heç olmasa 80 manat artırıblar mı? Bax, bu da ədalətsizlik. Pensionerin sən pensiyasını artırırsan 3 manat 90 qəpik, sonra da təşəkkür gözləyirsən elə bizdən. Tələbələr, hansı ki yataqxanadan məhrumdur, təhsil haqqı ödəyir, sən ona 10-15 manat təqaüd verib, buna görə minnət qoyursan, amma öz adamının maaşını birdən-birə qaldırırsan 800 manat. Və yeri gəlmişkən, mən istisna eləmirəm ki, bu maaş artımı bilirsiniz nə söhbət ola bilər? O deputatlardan bəziləri deyirdilər ki, cərmələrdən bizə də pul verin. O cərmələri, axı vətəndaşlarımız bilir bunu yəqin ki, bilməyənlər üçün bir də vurğulayım. Əziz həmvətənlər, bax sizdən o tutulan müxtəlif cərmələr var, yol hərəkət qaydalarını və s. pozduğunuza görə güya piyadalar və s. çox sayda cərmələr var da, işiniz peşəniz cərmə ödəməkdir. O cümlədən maşın sürənlərin günü qaradır demək olar ki. Ən istənilən hərəkət cərimə ilə nəticələnir və deməli, böyük bir büdcə formalaşdırırlar, 100 milyonlar bu cərmələrin hesabına 100 milyonlar kimdən toplanır sizdən? Bəs hara gedir? Daxili İşlər Nazirliyinə və Prezident Aparatına. O, maaşdan əlavə vəsaitdir. Büdcədən Daxili İşlər Nazirliyinin vəsaiti nəzərdə tutulmur, tutulur. Prezident Aparatına maaş nəzərdə tutulmur, tutulur. Bu büdcədən kənar gəlirdi. O büdcədən gələn kənar gəliri, sizdən o topladıqları 20 manat, 40 manat, 50 manat cərmələri toplayıb verirlər milyonlar, 100 milyonlar. Həmin o 100 milyonları öz aralarında təzədən öz halalca malları kimi bölüşdürürlər. Baxın, bax sizdən o toplanan hansı əziyyəti çəkirsiniz o cərməni ödəyəndə? O pulu bu milyonerlər öz arasında bölüşdürür. O pulu alanların arasında milyoner olmayan çox nadir adam ola bilər. İndi bir sıra deputatlar tələb eləyiblər ki, bir halda ki, burada zəhmətsiz gəlir imkanı var, qazanmadan, əziyyət çəkmədən böyük pul imkanı var, özlərinin təbirincə desək, o oliqarxlar qazanırlar, daha böyük pul sahibi olurlar, mülk sahibi olurlar, amma xalqın o qəzəbini söndürmək üçün özünü xalqın qabağına atıb, o xalqın bəzi hallarda hətta təhqiramiz münasibətini öz üzərinə götürən kimlərdir? Onlar özləri deyirlər, deputatlar. O zaman həmin o puldan onlar da istəyirlər pay. Bax, sizin o cərmələrdən. Mən istisna eləmirəm ki, ona görə bu məsələ yarım rəsmi vəziyyətdə qalıb ki, həm var, həm yoxdur. Ola bilsin ki, maaş artımının parlamentdə müəyyən hissəsi o cərmələrin hesabına olacaq. Yəni, büdcədə dəyişiklik edilmədən. Çünki o cərmələrin necə xərclənməsi qeyri-şəffafdır. Onun heç kimə hesabatını vermirlər. Ümumiyyətlə, şəffaflıq söhbəti yoxdur ölkədə. Təsəvvür eləyin, İlham Əliyev onlarla sərəncam verib. Bu sərəncamların qiyməti 2 milyard manata çatıb, parlament bu prosesdə yoxdur. Heç kim də soruşmur ki, yaxşı bu büdcə necə olacaq? Yaxşı bu büdcəni cəmi biz 2 ay bundan qabaq qəbulləmişik. Niyə o büdcədə bunların hamısını nəzərdə tutmadıq? İndi biz onu hardan tapacaq? Hardan kəsəcəyik? Bu büdcə sadəcə kağızdan ibarətdir mi? Axı, bu büdcəyə belə münasibət, dövlətə münasibətdir. Bunu deyən də yoxdur.